Qafirlər bu möhürü hardan dəlil götürürlər? Ümumiyyətlə, onların etiqadına görə insan səcdə edəndə ya torpağa səcdə etməlidir, ya da torpaqdan yetişib yeyilib geyilməyən bir şey səcdə etməlidir. Aydındır. Yəni, məsələn, torpaq məlumdur. Və deyirlər ki, ən əksəri də budur ki, bu Kərbala torpaq olsun. Və başlayıblar hədislər uydurmağa, hansı ki, Kərbala torpağı hər bir dərddə dəvadır və ondan istifadə etməyin qaydaları, ovub suya tükürsən və sonra kiçirsən, və sonra da böyrək daş var. Nəticə bu. Baxın, o sən görmüşəm ki, bunların möhrünün üstündə Madeyn Kitay yazılıb. Mənə maraqlı, yəni İmam Hüseyin Kitaydı bu döyüşdür. Hər bir halda deyirlər ki, torpaq olmalıdır və torpaqdan olub da yeyilib geyilməyə. Məsələn, həsir kimi. Həsir torpaqdan bitən bir şeydir. Nə geyilmir, nə də geyilmir. Deyirlər ki, həsirin üzərinə biri səcdə etsə caizdir. Yaxşı. Mən çıxarıram əl dəsmalını. Mən çıxarıram əl dəsmalını. Yundan və ya pambuqdandır. Pambuqdan olan əl dəsmalını çıxarıram. Torpaqdan bitən bir şeydir pambuq. Əl dəsmalını geyinmirəm ki, yemirəm ki, onun üzərinə səcdə edə bilərəm, söhbət əl dəsmalından gedmir. Bax, olsun bir dənə xalçadır, pambuqdan toxunub. Nə geyinmir, nə də geyinmir. Amma torpaqdan ittifakla deyirlər ki, yox, olmaz, nə danışırsan. Nə üçün? Sənin qoyduğun qaydaya görə olar. Cavab veriblər ki, yox, əl dəsmalı düzdür, ayrılıqda yeyilib geyilməsə də, o əl dəsmallarını tikib geyməmələ gətirmək olar. Eyb etməz. Bəs xalçada necə geyməmələ gətirəcəksən? Yaxşı, əgər deyirsənsə ki, həsir üzərinə səcdə etmək olar, torpaqdan bitir, geyilmir və geyilmir, həsirdən də geyimlər var. Məsələn, baş geyimlər, papaqlar düzəldirlər, həsirdən toxuyurlar günəşə görə. Hə? Onda nə üçün fətva vermirsən ki, həsir də baş geyimi kimi istifadə edilir. Geyim kimi istifadə edilir. Bəs nə üçün deyirsən ki, həsir üzərinə səcdə etmək olar. Və məsəl bu cür öz içərisində ziddiyyətdədir. Burada dediyini burada inkar edir, burada inkar etdiyini burada deyir. Və gətirdikləri dəlil Peyğəmbər s.ə.v. bu hədisidir. Və başqa dəlil də demək olar, yoxdur. Peyğəmbər s.ə.v. buyurur ki, yer üzü mənim üçün, bizim üçün səcdəgah və pak edici qərar verildi. Və burada da yer üzü gətiriblər ki, yəni torpaq. Çünki hədisdə iki dənə şey qeydilir. Bir səcdəgah, yəni yer üzü bizim üçün məscid, məscid yəni səcdə edilən yer, bir də təmizləyici, yəni təyəmmüm. Və bu hədisi gətirəndə, yəni xaini ediblər. Həm hədisin başını, həm də hədisin sonunu qeyd eləməyiblər. Hədis tam formada budur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm əvvəlki ümmətlərə verilməyə bəzi şeylər ki, bizə verilib, onları qeyd edir. Və onlardan da biri nədir? Yer üzü bizim üçün məscid edilib, yəni ibadət edilən yer səcdə və həmçinin təmizləyici. Dərsin davamına bax. Peyğəmbər sallallahu aleyhi və səlləm deyəndə ki, yer üzü bizim üçün təmizləyici edilib, məlumdur, təyəmmüm. Bəs yer üzü bizim üçün məsciddir, yəni yer üzü, yəni torpaq, məsciddir, yəni səcdə edilən yer, yoxsa yer üzü, məkan. Hədisin davamında Allah Rasul deyib ki, yer üzü bizim üçün məscid edildi və harda olursa olun, yer bizdən asılı olmayaraq. Namaz vaxtı gəldi mi, namazınızı qılın.
Bu bizimlə Yahudi xristiyanlar arasında fərq edir. Çünki Yahudilər və xristiyanlar harada gəldi ibadət edə bilmirlər. Ya sinagog, ya da kilsə. Amma İslamda belədir mi? Yox. Harada olursansa ol, namaz vaxtı gəldi, namazı qılırsan. Nə üçün? Çünki bütün yer üzü bizim üçün məsciddir. Hədis yəni bunu göstərir. Bütün yer üzü bizim üçün məsciddir. Peyğəmbər sallallahu aleyhi və sallam istisna etdikləri. O da məlumdur. Taxşı qəbristanlıq, dəvə saxlanılan yerlər və s. Belə bir sahib bir rəvayət var. Xadir var radiyalarının hansı döyüşlərin birində Peyğəmbər sallallahu aleyhi və sallamın birini bağlayıb belədir və sonra deyib ki, onun vasitəsilə Allah sallallahu aleyhi və sallam mənə qəlbə. Belə bir sahib bir rəvayət var. Bilmirəm, belə kisə var ya yoxdur. Ola bilsin, tarixdə bəlkə də var, amma səhih deyə yox, o bilmirəm. Amma ki, o dediyi məsələ, o tabarruqdur. Və əlisin əvacıma bunu qəbul edir. Tabarruq, yəni bərəkət ummaq. Peyğəmbər sallallahu aleyhi və səlləmin cismindən olan və ya cisminin dəydiyi bir şeylə. Sahabələr tabarruq edərdilər. Və bu təvəssüldən fərqli bir şeydir. Arasında fərq var. Təvəssül olursan, dünyalıq bir şey istədiyin kimi, ahirətlə əlaqəli bir şey də istəyə bilərsən və günahlarının bağışlanması və s. Amma tabarruq yalnız dünyalıq bir şeydir. Məsələn, Allahdan bir yerin ağrıya onunla tabarruq edərsən ki, həmin ağrı keçir. Yəni, dünyalıq bir şey. Bərəkət ummaq. Və bu, Peyğəmbər sallallahu aleyhi və səlləmə xasdır və Peyğəmbər sallallahu aleyhi və səlləmin möcüzələrindəndir. Peyğəmbər sallallahu aleyhi və səlləm möcüzələrindəndir. Və həmçin dəlil gətirmək olar Qurandan Yusuf surəsindəki bu ayəni. Yusuf aleyhissalam köynəyini atasına yolladı və gözü açıldı. Bu təbarruq idi. Və bu Peyğəmbərin möcüzəsidir. Peyğəmbərlərə xasdır və bugün Peyğəmbər sallallahu aleyhi və səlləm sayı olan budur ki, əşyası yoxdur. Bədənlə dəyən. Hansı ki deyirlər bəzi müzeylərdə, onlar heç bir səhi deyil. Heç bir. Onlara sənədi yoxdur. Səhi deyil. Və sən olsa özləri o ambara atar. Yox, səhi deyil. O şeylər səhi deyil. Xüsusən də bugün Türkiyədəki Topkapı Sarayında o dini əmanətlər bölmük var. İddia edirlər ki, orada Peyğəmbər sallallahu aleyhi ve sellem bəzi əşyaları var. İspat olunmuyor. Səhi deyil. Osmanlı vaxtında oradan buradan gəlib gətirirlər belə. Və mənbəsi bilinmir dəqiq. İxlasla.com saytı tərəfindən təqdim olundu.